Çox sağ ol və Mehdini mən illərdir, bir 10 ildən çoxdur ki tanıyıram. Sən bizim elə bu səhnədə virtuoz layihəsində mənim apardığım verilişdə də belə deyək, öz peşəkarlığınla, həmişə öz ifanla hamının sevimlisinə çevrilmişsən. Alqışlayaq bizim dəyərli Mehdini. Mehdi sağ ol, var ol, barmaqlarına qüvvət, musiqiçilərimizin hər biri var olsun və bizə